canınız ayağ hoş gəlməsiniz gözləyirəm bir bir canınıza daxil olasınız bu gün sizin üçün bir ritual keçirəcəyəm təbii ki ritualı mən də edəcəm bu ritual sadəcə sizi məni və bu videoda olan hər bir insanı neqativlərdən, neqativ enerjilərdən arındıracaq. Salam, hər birinizə salam olsun. Və özündə neqativ enerji, gücsüzlük hiss edən, özünü istər fiziki, istər mənəvi cəhətdən yorğun edən hər kəs üçündir bu ritual və bu ritualda mən ə, ritual şamı istifadə edəcəm. Bu ritualı siz etmək məcburiyyətində değilsiniz. Hal-hazırdakı videodakı iştirakınız və mənimlə bərabər bu videoda çi enerjini hiss etməniz, özünüzün buraxmanız yetərlidir. Və ritual şamımızı yandıra, eşləyin. Qar şamız endir. Və ritualımıza başlayaq. Negativ enerjisi olan insanlar, negatif enerjilərdən arınmaq istəyən insanlar, qeyd eləmək ki, əlindəki şam kilsə şamıdır və siz onu müəyyəndə edə bilərsiniz. Çox da uyğun qiymətə ritual şamlar satılan səhifələr də var bu şamlarda. Və ritual şammas hazırdır. Və indi isə ritualımızın digər bir parçəsi olan çəmlə istifadə edəyəm. Və bu bizim ritualımızın bir parçasıdır. Və bu videoda olan insanlar indisə hamı toplaşsın, toplaşsın və bu bir ritual neqativlərdən arınma videosudur. Şamımızı tam mərkəzə yerləşdirək. Hansısa xüsusi bir hərəkət sizdən tələb olunmur. Sadəcə olaraq Videodakı enerjini hiss etməniz kifayətdir. Videodakı enerjini hiss etməniz kifayətdir. Sadəcə burdakı enerjini hiss edin. Hiss edin. Xəşidiram əlavə səslər olmasın. Diqqətimi poza bilər çünki mən burada sırf siz yeninqativ enerjilərdən arındırmaq üçünəm və məyənə qədər insan yığılsın, nə edəcəyimizi deyəcəm sizə. Nə edəcəyimizi deyəcəm. Necə neqativ enerjilərdən arınacağıq. Həlbənizi xoş gəldi. Təkrar video olan hər kəsə salam olsun. Və indi isə başlayaq. Məncə yetəli qədər insan var ritualımıza başlamaq üçün və bu videoda olan hər kəs. Əməllə xahiş edirəm sakit. Huzurla. Sizə sakitlik gətirəcəyim bir yerə keçin. Yanınızda əlavə diqqətinizi pozacaq insanlar olmasın. Və burada çox yüksək, çox təmiz, çox pozitiv bir aura var. Onu hiss etmənizi istəyirəm. Bəli, onu hiss etmənizi istəyirəm. Burdakı enerjini hiss edin. Burdakı enerjiyə bütünləşin və bu şamın mərkəzinə doğru baxırsınız. O həm mənim, həm də bu videoda olan hər bir insan üçündür. Hamımızə niyyətlidir. Hamımız üçün niyyət etmişəm onu. Və tam da o şamın mərkəzinə baxaraq dərindlikdə abanın üstə. Ayaq barmaqlarınızın ucundan asta-asta -asta qalxan bədəniniz bu hərəkət edən böyük bir enerji düşünün. Böyük bir enerji var içinizdə. Çox böyük bir enerjidir. Və bu enerji sizin içinizdəki neqativ daşıyandır. Yorğun hiss etməyinizə səbəb odur. Ola bilsin başqalarının nəzəridir. Ola bilsin bəlkə də hansısa başqa bir enerjidir ki, sizə göndərilib. Amma siz bu videodan sonra rahatlanacaqsınız. Ondan qurtulacaqsınız. Çünki biz o enerjini sizin çəndən atacaq. Və siz olumlama edirik hal-hazırda gözlərinizi yumursunuz mən də sizinlə bərabər gözlərinizi yumursunuz yumun gözlərinizi və hiss etməyə çalışın burdakı enerjini hiss etmək burdakı enerji ilə bütünləşməyə çalışın ayaq barmaqlarınızın ucundan bədəniniz boyunca hərəkət edən bir enerji dalğası düşünün başlayın onu düşünməyə, canlandırmağa. Təsəvvür edin, ayaq barmaqlarınızın ucundan asta-asta qalxır və böyük bir enerji dalğasıdır və bu enerji dalğası içinizdəki neqativlərdir. Hansı ki, siz ondan qurtulmaq istəyirsiniz. Qurtulmaq istədiyiniz neqativ, qara enerjidir. Və qalxır qalxar diqqətiniz burada olsun bədəniniz boyunca hərəkət edir hərəkət etdikcə böyüyür gözünüzü yuma gözünüzü yuma bu təsəvvür edin canlandırın bədəniniz boyunca hərəkət edir qalxar hərəkət edir maddənə doğru inər nədir daha çox böyüyür qara rəng tədir. Mənnə görə qara rəngdədir. Sizə hansısa sevmədiyiniz başqa bir rəngdə düşünə bilərsiniz onu. Çünki bu negatif enerjidir içinizdə. Sevmədiyiniz bir rəngdə düşünə bilərsiniz onu. Düşünün. Sevmədiyiniz hansısa başqa bir rəng təsəvvür edin. Və enerji dalğası Boynunuzu doğru irəllədir, vəylərləcə bönyür. Bəli. Nəhayət pəncərə önünə yaxınlaşa bilərsiniz. Belə də edə bilərsiniz, yəni Sizin təsəvvürünüzə görə, yəni siz ondan qurtuluşu necə təsəvvür edirsiniz? Sağ gör, o cür canlandırın. E, mən çox o zaman pəncərə önünə yaxınlaşıram, pəncərəni açıram və bütün bədənim boyunca böyüyərək qalxıram, bu neqativ enerjini pəncərədən açıram və sadəcə təsəvvür edirəm ki, o axsından çıxdı, uçdu və getdi. İndi isə siz yenəcə rahatdır. Təsəvvürünüzə gətirin. Necə rahatdır. Təsəvvür edə bilərsiniz ki, oturduğunuz yerdə sadəcə olaraq ağzınızı açırsınız. Bu çıxır və yox olur. Bu çündəbərsiniz. Və neqativ enerjidən arındınız. Eyni anda bir də eyni prosesi bir də edirik. Hamımız eynində. Məndə sizinlə bərabər bir də edirik. Negativ enerjiyi ayaq parmaqlarımızdan başlayaraq bədənimiz boyunca yüksəlir. Yüksəlir, eyni bu musiqinin frekansı kimi mədəimizə doğru qalxır və qalxdıqca böyüyür, böyüyür. Heç sevmədiyimiz bir rəiddədir. Çünki o içimizdəki bizi yorğun edən, əsir saxlayan neqativ enerjidir. Ağzımızı açırıq. Bəli. Onu dairə formada təsvir edin. Və o çıxır. Biz ondan qurtuluruq. Hmm. Bəli, o çıxdı. Biz ondan qurtulduq. Negativ enerjidən azad olduq. Hər şey çox gözəldir. Həşəmizdə alındı. Biz neqativ enerjidən qurtulduq və burdakı پاک enerjiyi bizə qorumaq aldı. Sizlə çox sevirəm və ümid edirəm ki, bu cürdə davam edərək neqativ enerjidən örtülənduğunuz anla yaxşısız. Və tez-tez bu təsəvvürü, bu fikri beyninizdə canlılandırıb, sıxıldığınız anlarda eyni bu cür bir ritual özünüz üçün keçəyəcəksiniz. Bu sizə çox köməkçi olacaq. Bu cür edin, çox köməkçi olacaq. Bu qədər əzizlərim, sizə çox sevirəm. Mən şəxsən bu video boyunca özinəqativ enerjini atdım, çox rahatladım. Və siz də özinəqativ enerşəniz atdınız, rahatladınız. Daha çox da köçələcək. İstəkləriniz həyata keçəcək və hətta keçdi, aldınız, qəbul etdiniz. Hər şey ənisiz istəyən kimi oldu, dilədiyiniz kimi. Sizlə çox sevirəm, gələn görsənə də. Hələlik.